Rayonun Olimpiya İdman Kompleksində təşkil olunan yarışda əvvəlcə təşkilatçılar Ulu Öndər Heydər Əliyevin abidəsini ziyaret edib, önünə gül çiçək dəstələri düzüblər. Sonra yarışın açılış mərasimi başlayıb. İlk öncə dövlət himni səsləndirilib və torpaqlarımızın bütövlüyü uğrunda canını fəda edən vətən oğullarımızın xatirəsi bir dəqiqəlik sükutla yad olunub. Kürdəmir rayon icra hakimiyyəti başçısının mavini Ağali Kərimov və Yeni Azərbaycan Partiyasının Kürdəmir rayon təşkilatının sədri Ayaz Cəbrayılov çıxış edərək yarış iştirakçılarını salamlayıb və onlara gərgin mübarizə şəraitində baş tutan yarışda uğurlar arzulayıb. Yeni Azərbaycan Partiyasının 30 illiyi münasibəti ilə respublikamızda bir sıra tədbirlər, silsilə tədbirlər keçirilir. O tədbirlərdən biri də bugün bizim rayonumuzda, Kürdəmir rayonunda Güləşin Roma Yunan növü üzrə və sərbəst güləş üzrə tədbirlər keçirilir. Və gələcəkdə belə bir tədbirlərin daha da keçirilməsi nəzərdə tutulmuşdur. Yarışda 15 rayon və şəhərdən olmaqla 312 idmançı güclərini sınağa çəkiblər. Turnirdə sərbəst güvəş üzrə 65-70-74 kg çəki dərəcələrində, Yunan-Roma güvəşi üzrə isə 67-72 və 77 kg çəki dərəcələrində ümumən 312 gənc mübarizəyə qoşulub. Turnirin qrup mərhələsində qalib gələn iştirakçılar noyabrın 9-unda Bakı şəhərində baş tutacaq final görüşlərinə vəsiqə qazanıblar. Aqil Əsədov, Elgiz Abdurrahmanlı, Dünya TV.